Salam müəllimlər, xoş gördük növbəti video dərsimizdə. Bugün sizlərə 10 dənə bir-birindən fərqli möhtəşəm sualın izahını verəcəm. Çox maraqlı suallar olacaq, düşünürəm ki. Birinci sualı lövhədə görürsünüz. Başlayaq suallarımızın izahına. Demək, birinci sual belədir. Şəkildə bərabər tərəfli üç bucağın tərəflərinin orta nöqtələri birləşdirilərək sonsuz sayda üç bucaq əldə edilmişdir. S üç bucaq ABC, yəni böyük üç bucağın sahəsi verilib 8 kökdə S bölü 3 kvadrat santimetr olarsa, içsə düzlən bu üç bucaqların sahələri cəmini tapın. Yəni burada alınan bütün üç bucaqların sahələri cəmini istəyir. Burada bir silsilə var, bir ardıcıllıq var. Təbii ki, bu həndəs silsiləyə ilə, sonsuz sayılan həndəs silsiləyə ilə olacaq. Çünki sahələr gördüyünüz kimi getdikcə kiçilir. Və indi mən verilən sahəni burada qeyd edirəm. S üç bucaq A, B, C. Bizə verilib 8 kökdə 3 böl 3. Aha. İndi diqqət eləyək. Bizə deyib ki, tərəflərin ortalarını birləşdirməklə. Yəni, bunlar bərabərdir. Həmçinin bununla bu, bununla da bu bərabər. Tərəflərin ortalarını birləşdirməklə. Həm də burada bərabər tərəfli üç bucaq dediyinə görə, bunlar hətta hamısı bir-birinə bərabərdir. Yəni, bunlar hər biri bir-birinə bərabərdir. Yaxşı. Alınan üç bucaqlarda bərabər tərəfli üç bucaqlardır. Və hər yeni üç bucağın ölçüləri 2 dəfə kiçildiyinə görə tərəflərin nisbəti 2 olacaq. Və bu zaman ölçüləri 2 dəfə kiçiləndə sahələrin nisbəti 4 olacaq oxşarlığa görə. Yəni üç bucaq, bax qeyd edirəm, S üç bucaq F Y D-nin sahəsi olacaq. Bu sahənin 4-də 1-i, yəni 4-də 1 vurulsun 8 kökdə 3 böl 3. Bu zaman bunlar gedəcək, qalacaq 2 kökdə 3 böl 3. Növbəti sahə olacaq bu. Yəni bu hər dəfə 4-də 1, 4-də 1 dəfə, 4-də 1 dəfə, yəni 4 dəfə daha doğrusu azalacaq. Yəni hər dəfə sahəni elə bil ki 4-də 1-ə vuracaq. Aha, birinci sahə olacaq sahələr cəmi. Yəni bir-bir bu sahələri toplasaq, birinci sahə 8 kökdə 3 böl 3, üstə gəl ikinci sahə 2 kökdə 3 böl 3, üstə gəl nöqtələr bu şəkildə davam edəcək. Bərabərdir. Bunu sonsuz azalan həndəs kimi, həndəs silsilə kimi baxsaq buna. Çünki hər dəfə B1-imiz 1-di, silsilə vurumuz 4-də 1-di, Q-sü 4-də 1, B1-imiz nə oldu? Demək, oldu 8 kökdə 3 böl 3. Sonsuz azalan həndəs silsilənin cəmi kimi baxaq buna. Onda olacaq 8 kökdə 3 böl 3 bölünsün 1 minus 4-də 1, yəni 4-də 3. Aha, bu da bərabərdir. 3-də düşəcək məxrəcə 9, sürətdə də olacaq 4 vur 8, 32 kökdə 3. Əslində, sadə bir misaldır. Cavab olacaq 32 kökdə 3 böl 9. Aha. Keçirik növbəti suala. Növbəti sual da maraqlı suallardan biridir. Törəmə, yəni diferensiyallamaya aid bir sualdır. Bizə deyir, y bərabər sinus 3x minus kosinus 3x olarsa, d üzəri 20 y bölünsün dx üzəri 20 ifadəsinin x bərabər pi böl 12 olduğu da qiymətini tapın. Baxın, ilk növbədə bilək ki, bax elə buradan yazıram. Bu d üzəri 20 y bölünsün dx üzəri 20 nə deməkdir? Bu, əgər funksiyaya biz y demişik ya, funksiyaya. Bu, y üzəri 20-ci tərtib törəmədir. Y-in 20-ci tərtib törəməsi deməkdir. Və bu şəkildə yazılır. Y-in 20-ci tərtib törəməsidir. İndi mən bunun 20-ci tərtib törəməsini tapmaq üçün, təbii ki, bunu 1-1 gərək ya 20-yə qədər tapam, ya da ki, bunun bir üsulu, yolu olmalıdır. Gəlin, baxaq, görək. Yəni, bir dövrdən sonra təkrarlanma baş verməlidir. Gəlin, ona baxaq. Mən yazıram, bax, bu ifadənin birinci tərtib törəməsini yazıram. Y işdirik bərabərdir. Olacaq sinus 8-in törəməsi 3 kosinus 8. 3 kosinus 8. Minus kosinus 8-in törəməsi burada plus olacaq artıq. Çünki kosinusun törəməsi mənfi sinus 8-dir. Olacaq 3 düşəcək qabağa 3. Nə? Sinus 3x. Birinci tərtib törəmə oldu belə. Geçək ikinci tərtib törəməyə. Y 2 işdirik bərabərdir. Bir dənə törəməni alaq. Olacaq burada 3 üzəri 2, bu 3 bir dənə də gəldi, mənfi təbii ki burada. Kosinus olduğuna görə sinus 3x, burada normal müsbət, bir dənə də 3 gələcək, 3 üzəri 2, kosinus 3x. Üçüncü tərtib törəməsində, bunu alana qədər davam elətdirəcəm, üçüncü tərtib törəməsində buradan bir dənə 3 gələcək, olacaq mənfi 3 üzəri 3, kosinus üzəri 3x. Burada da bir dənə gəldim, demək buradan mənfi olacaq təbii ki, mənfi
3 üzeri 3 sinüs 3 x ve artık bu defa alınacak. 4-cü tərtib törəməsinə baxsaq, 4-cü tərtib törəməyə baxın. Bərabərdir. Buradan bir dənə 3 gələcək, bir də burada cosinus x-in törəməsi mənfi sinüs x. 3 mənfi 3 vs sinüs x olduğuna görə burada artıq müsbət olacaq. 3 üzəri 4 vs sinüs 3 x. Aha. Çıxılsın, burada da bir dənə 3 gələcək olacaq. 3 üzəri 4 cosinus 3 x. Əla. İndi bax burada fikir verin. 3 üzəri 4-ü mən çıxardıram kənara. Aldım sinüs 3 x. Minus cosinus 3x. Bak bu ifadeye bakın. O sonda aldığım ifadeye. Həmin bu ifadədir. Sinus 3x minus cosinus 3x. Onda mən belə bir şey yazabilirim de. Y üzeri 4-cü tərtib törəmə bərabərdir. 3 üzeri 4 bu y. Şimdi yazabilirim. Düzdür mü? Bəli. Onda y'in n-ci tərtib törəməsi için bak belə bir uyğunluq alırıq. Y'in n-ci tərtib törəməsi bərabər 3 üzeri n vurusun nə? Y kimi yazabilirim. Məsələn, Y'in 20-ci tərtib törəməsi için onda mən belə bir şey yaza bilərəm mi? Y'in 20-ci tərtib törəməsi bərabər olacaq. 3 üzeri 20 vurusun nə? Y. Və bununla da misalımız artıq həll olmuş sayılacaq. İndi gətirib yerinə qoyaq. X'in demək, pi böl 2, pi böl 12 qiymətini burada yerinə qoyacaq. 20-ci tərtib törəməni tapanda. Biraz bu tərəfdən yazıram. Y üzeri 20-ci tərtib törəmə bərabər 3 üzeri 20 vurusun. Demek, mötəzə daxilinde yazıq, sinus 3 vurusun, x'in qiyməti pi böl 12'dir. Pi böl 12, çıx, cosinus 3 vurusun, pi böl 12. Bunlar getdi 4, getdi 4, bərabərdir. 3 üzeri 20 vurusun, sinus pi böl 4'də kök 2 böl 2 alır. Aha. Cosinus da pi böl 4'də nə alır? Bu da kök 2 bölü 2 alır. Aha. Və fikir verin. Cavabımız oldu 0. Demək 20-ci tərtib törəmədəki alınan ifadədə x-in pi bölü 12 qiymətində ifadənin qiyməti nəyə bərabərdir? 0-a bərabərdir. Gördüyünüz kimi bax belə bir sual və həlli də budur. Növbəti sual. Limiti hesablayın. Limit x yaxınlaşanda 0'a 1 minus y üzeri 2x vurusun kotanyes x limitini hesablayın. Gəlin baxaq. Bax, elə buradan qeyd edirəm aşağısını. Limit x yaxınlaşanda 0'a birbaşa qiyməti yerinə yazsam, bərabər qoyub davam edirəm. Birbaşa 0 gətirib yerinə yazsam, olacaq 1 minus y üzeri 0. Vurusun kotanyes nə? 0. O da bərabər. Y üstü 0, 1 eləyir. 1'dən 1 çıxanda 0. Kotanyes 0'da 1 bölünsün 0 sonsuzluğu edir. Bu da oldu qeyri müəyyənlik. Düzdür. Qeyri müəyyənlik. Düzdür mü? Başqa cür yoxlayaq gəlin bunu. Məsələn, limit x yaxınlaşanda 0'a 1 minus y üzeri 2 x bölünsün kotanyes x'in yerine tanyes x yazıram. Yenə gətirib 0'ı qoyuram yerine. Bərabər olacaq 1 çıx 1. Tanyes 0'da 0 alır. Bölünsün 0. Bərabər 0 böl 0 şəklində. Qeyri müəyyənlik. Aha. Belə misallarda biz L'Hopital qaydasını tətbiq edirdik. L'Hopital qaydasını. Gəlin indi bu misala. Bax elə burada yazdığım bu ifadəyə L'Hopital qaydasını tətbiq edək. Onda yazıq limit x yaxınlaşanda 0'a. Tanyes məxrəcin törəməsinə ayrı baxaq. Surətinin də törəməsinə ayrı baxaq. Tanyes x'in törəməsi 1 bölünsün cosinus kvadratı x'dir. Bu da bizə verir. Demek 1 plus tanyes kvadratı x'i. Yəni tanyes x'in törəməsinin yerine elə 1 plus tanyes kvadratı x yaza bilərik. Yuxarının da törəməsi 1'in törəməsi 0, y üstü 2, x'in törəməsi 2 düşdü qarşıya. Mənfi 2, y üzeri elə 2x. Aha, yaxşı. Bərabərdir. İndi gətirib bəli 0 yerinə qoyaq, 1-1 yerinə qoyaq. Görək bizə nə verəcək. Mənfi 2, y üzeri 0, 1 plus tanyes 0, eləmi, bərabərdir. Mənfi 2 bölünsün, burası 0 yerdir, 1. Cavabımız da oldu, mənfi 2. Bu misalında cavabı nə oldu? Mənfi 2 oldu. Keçdik 4-cü sualımıza. Şəkildə verilənlərə görə, kotanyes alfanın hansı qiymətində AB plus YB cəmi ən kiçik qiymət alar, deyir. Kotanyes alfanın hansı qiymətində bu cəm AB plus YB cəmi ən kiçik qiymət alar? AB'ni görürsünüz, YD'ni de görürsünüz şəkildən. İlk növbədə, belə bir şey yazıram.
AB'ni tapmaq üçün yazıram kosinus alfa bərabərdir. Kosinus alfa bərabərdir. Bizə AC var. AC nədir? 8-dir. 7 oda 1, 8. Bitişik katet bölünsün hiptonus, yəni AB. Bölünsün hiptonus, yəni AB. Buradan nəyə alıram? Buradan alıram ki, AB bərabərdir. Buradan alıram ki, AB bərabərdir. 8 bölünsün kosinus alfa. Əla. AB 8 bölünsün kosinus alfadır. İndi keçirəm buradakı üç bucağı. YS-də üç bucağından. Bax, bunu hardan aldım? Bunu aldım. Üç bucaq ABC-dən. ABC-dən. Üç bucaq ABC-dən. İndi hansı üç bucağa baxacaq? YS-də üç bucağına. YS-D üç bucağında. Tapacağım indi sinus alfanı. Sinus alfa nəyə bərabərdir? Sinus alfa baxaq görək burada nəyə bərabərdir? Qarşıdakı katet bölünsün YD hiptonuzu. Demək 1 bölünsün nə? YD. Onda buradan da YD-ni tapıram. YD nəyə bərabərdir? Təbii ki, burada uzunluqdan söhbət gedir. YD nəyə bərabərdir? 1 bölünsün sinus alfaya. Əla. Bizə də deyib AB plus YD cəminin ən kiçik qiyməti qiymət alar. Onda biz tərəf tərəfə toplayaq. AB plus YD cəmi nəyə bərabər oldu? Oldu 8 bölünsün kosinus alfa plus 1 bölünsün sinus alfa. Aha. İndi mən buna, bu ifadəyə alfadan asılı bir funksiya kimi baxsam, alfadan asılı bir funksiya kimi baxsam, 8 bölünsün kosinus alfa plus 1 bölünsün sinus alfa kimi baxıram buna, alfadan asılı bir funksiya kimi baxıram. İfadənin ən kiçik qiymətini alması üçün mən törəməsini tapacağım bu ifadənin. Törəməsini tapıb sıfırə bərabər edəcəm. Törəməsini tapıram bunun. F' alfa bərabərdir. Məxrəcin kəsrin törəməsi olduğuna görə məxrəcin kvadratı, kosinus kvadratı alfa. Sürətin törəməsi sıfır edəcək. Vıraq məxrəci sıfır. Minus sürət versin məxrəcin törəməsi. Bu da edəcək. 8 versin məxrəcin törəməsi mənfi sinus. Qabada da bilən mənfi 8 sinus alfa. Aha, əla. Üstə gəl, sinus alfanın kvadratı məxrəcdə, sinus kvadratı alfa təbii ki. Surətdə də 1-in törəməsi vırsın sinus bu 0 edir, 1 vırsın sinusun törəməsi də bu kosinus alfa. Bərabər 0. Gəl, indi bunu biz nəyə həll edək? Demək, ortaq məxrəc sinus kvadratı alfa vur, kosinus kvadratı alfa götürdüm. Kosinus kvadratı alfaya böləndə oldu sinus kvadratı alfa. Vurdum 8 sinus alfaya. Oldu 8 sinus kubu. Sinus kubu alfa. 8 sinus kubu alfa. Sinus kvadratı alfaya böldüm. Oldu kosinus kvadratı alfa. Vurdum kosinus alfaya. Oldu üstə gəl. Kosinus kubu alfa. Bərabər 0. İndi kəsirin məxrəci yox. Surəti təbii ki 0 olacaq. O zaman buradan nə alıram? Alıram ki 8 sinus kubu alfa. 8 sinus kubu alfa plus kosinus kubu alfa bərabər 0. Baxaq bir dənə işarə səhvi gelməsin. Demək, bunun törəməsi minus. Surətin burada minus olmalıydı. Bəli, bax burada mənfi kosinus olmalıydı. Çünki 1 bölsün məxrəcin törəməsi. Bax burada mənfi olmalıydı. Onda biz də burada orta məxrəci gətirəndə burada mənfi yazacaq. Bunu düzəldək səhvimizi. Bax burada mənfi olacaq. Minus olacaq. Aha, burada da minus olacaq. Bunlar minusdur. Yaxşı, ataq sağa 8 sinus kubu alfa bərabər kosinus kubu alfa. Hər tərəfdən kub kökü alsaq 2 sinus alfa nəyə bərabərdir? Kosinus alfa. Eləmi? Bizdən nəyi soruşub? Bax, fikir verin. Kotanyes alfanı soruşub. Eləmi? Buradan kotanyes alfa çıxır da hər tərəfi nəyə böləyik? Sinus alfaya böləyik. Hər tərəfi sinus alfaya böləndə olacaq kotanyes alfa bərabər olacaq nəyə? Sinus alfanı sinus alfaya böləndə 2. Bax, oldu cavabımız nə? 2. Bax, belə bir maraqlı sual. Keçdik növbəti suala. 5-ci sual. 5-ci sual, baxaq. X bölük 0, Y bərabər 6 minus X kvadratı əyrisinin qrafiki üzərində və 0,1 nöqtəsinə ən yaxın olan nöqtə AB olarsa B-ni tapın. Bizdən B-ni soruşur. Sual maraqlı sualdır. Və sualı birinci başa düşmək, anlamaq lazımdır. Sualda bizdən nə istəyir və şərtə diqqət eləmək lazımdır. 6 minus x kvadratı əyrisinin qrafiki üzərində
və 0,1 nöqtəsinə ən yaxın olan nöqtə AB olarsa B-ni tapın. Bu sual biraz belə deyilir. İndi mən həm sertifikasiya, həm MIG səviyyəsi üçün izah edirəm. Sertifikasiya yox, MIG səviyyəsində. MIG-dən hətta maraqlı, biraz daha çətin tipli sualdır bu sual. Elə bundan əvvəlki sualda maraqlı sual idi, çətin tipli suallar idi. MIG-də çətin tipli sual kimi bu suallar düşə bilər, bəli, MIG səviyyəsi üçün. Sertifikasiyada da olma ehtimalı ola bilər. 1-2 dənə belə bir şey çətin tipli bəlkə düşə bilər. Baxaq. Demək, ilk öncə bu əyrini gəlin təsvir eləyək. Gəlin ilk öncə bu əyrini təsvir eləyək. Y oxu, bu da X oxu. Deyək ki, bu əyrinin mən sağ bir hissəsini götürəcəm. Bax, belə qolla, təpə nöqtəsi 6 qolları aşağı yönəlmiş bir paraboladır. Bunu mən bir hissəsini göstərəcəm. Bir hissəsi, bax, deyək ki, bax, belədir. Bir hissəsi belədir. Bu tərəfi göstərməyəm, bu tərəfi də gəldi belədir. Mənə bir hissəsi lazımdır. Bir hissəsindən mən bunu həll eləyəcəm. Hətta göstərə də bilərik. Bax, digər hissəsi də deyək ki, gəlsin belə. Yaxşı. İndi biz bilirik ki, bu nöqtə 6 nöqtəsidir. Bax, bura 6-dır. Təpə nöqtə Y üzərində olduğuna görə o nöqtə 6-dır. Ən böyük qiymət çünki 6-dır. Bura Y 0 olanda X kvadrat bərabər 6. Bura kök altında 6-dır. Bura kök altında 6-dır. Niyə görə? Çünki bax, 6 minus X kvadratı bərabər 0. Yəni, Y burada X ox üzərində 0-dir. X kvadrat 6, X bərabər kök 6. Aha, bura kök 6 nöqtəsidir. Aha, və bizə deyib ki, əyrisinin qrafik üzərində 0,1 nöqtəsinə ən yaxın. 0,1 nöqtəsi aradır. X-i 0, Y-i 1. Deyək ki, bax, burada bir nöqtədir 0,1 nöqtəsi. Deyək ki, burada bir nöqtədir. Bu nöqtəyə ən yaxın. Bu nöqtəyə ən yaxın nöqtədir. Deyək ki, bax, buradır. Bax, bu nöqtədir. Deyək ki, bax, buradır. Aha. Bu nöqtədir. Deyək ki, həmin nöqtəyə ən yaxın nöqtə. Bura 1-dir. Bax, əyrinin bu nöqtəsi, deyək ki, bu 0,1 nöqtəsinə ən yaxın nöqtədir. Ən yaxın olan nöqtə AB-dir. Koordinatı AB-dir. Bax, bunun koordinatı AB-dir. Bizdən həmin nöqtənin Y koordinatının qiymətini istəyir, B-ri. Aha. İndi bu nöqtənin mən X-ini göstərirəm. Bax, burada. Bax, bura olsun X0, yəni təbii ki, A. Bura nə olacaq? Bax, bura. Bura da olacaq 6 minus X0, eləmi? Bir saniyə. 6 minus x0 olacaq. Bəli, çünki gətirib x0 yerinə qoysaq, y tapanda 6 minus x0-ın kvadratı olacaq. 6 minus x0-ın kvadratı olacaq. Bildiyinə niyə? Bax, x-ə mən x0 dedimsə, gətirib x0 burada yerinə qoysaq, olacaq y0 bərabərdir 6 minus x0-ın kvadratı. Bax, bu nöqtəni də tapdım. Onda mən bu AB-ni buradan götürürəm hələlik. Hələlik götürürəm. AB-ni götürürəm buradan. Aşağıdan yazıram. Bax, bura yazıram indi. X0-ı yazıram. Aşağıdan indi qeyd eləyəcəm. Burada 6 minus X0-ın kvadratı yazım ki, bununla hesablama aparaq. A bərabər oldu X0-a. B də bərabər oldu 6 minus X0-ın kvadratına. Bax, bu belədir. İndi başlayıq orada hesablamanı aparmağa. Başlayıq hesablamanı. Buna da bu məsafiyədə bir dənə L deyək. Bu məsafiyədə bir L deyək. Bizə lazım olan deyil, B-ni tapın. B-də bax, bu Y koordinatı, bax, 6 minus X var. Burada bir Pifagor teoremi istifadə edək. Quraq burada Pifagor teoremindən istifadə edək. Aha. Bu məsafə 6 minus X kvadratdır. Bura, bu nöqtədə 1-dir. Onda buradan bura qədər məsafə, bax, bu katet. 6 minus, birbaşa yazıram elə, birbaşa yazıram. Demək, L kvadrat bərabərdir. L kvadrat bərabərdir. 6 minus x0-ın kvadratından biri çıxanda bax, bu məsafəni verəcək bizə. Bax, buradakı məsafəni verəcək nə? 6 minus x kvadratından bax, bu buranı çıxanda, biri çıxanda verəcək bu məsafəsini. Yəni, 6 minus x0-ın kvadratı çıxılsın 1-1-in kvadratı. Üstə gəl burada, bax, bura x0 olduğuna görə burada təbii ki, nədir? x0-dir. Üstə gəl x0-ın kvadratı. Hər tərəfdən kök olanda L bərabər oldu, kök altında. 6 minus x0-ın kvadratı, minus 1-in kvadratı, üstə gəlinə x0-ın kvadratı. Bu hissəyə qədər yəqin ki, hər şey aydındır. Bunu biraz sadələşdirəcəm indi. Bunu biraz sadələşdirəcəm. Buradan L bərabərdir. Kök altında, altdan 1 çıxanda 5, kvadratı 25. Sonra 5 çıxılsın x0-ın kvadratıdır. Onda olacaq
sıxılsın. Birincinin ikinci hasının iki misli. Bak, buraya elə bil ki 6 minus 1 5 elədiyinə görə 5-in kvadratını yazdım. Bir də 5-in birincinin ikinci hasının iki misli. Yəni ki 10 x 0-ın kvadratı. Bir də x 0-ın kvadratı üstə gəl x 0 üstü 4. Üstə gəl x 0-ın kvadratı yazdım. Qısası elini aldıq. El oldu kök altında 25 minus 9 x 0-ın kvadratı plus x 0-ın üstü 4. Plus x 0-ın üstünə 4. Bax, belə bir ifadə aldım. Əla, bax, bura qədər hər şey ideal. İndi davamına baxaq. Şərtə bir də baxaq. Nöqtəsinə ən yaxın olan nöqtə AB olarsa B-ni tapın. Burada ən yaxın dediyinə görə mən yenə bunun törəmədən istifadə edəcəm. Törəməsin. Ən yaxına görə bu nöqtə çünki ən yaxındır. Bunun törəməsini tapacağım. Həm də bu həmin nöqtə, o nöqtədən keçən toxunan var. Həmin nöqtədə belə deyək də toxunana çəkilmiş perpendikulyar kimi də baxmalar buna. Həmin o elə. Törəməni tapıb burada sıfıra bərabər eləsək, törəməni tapıb. Eləşdirik burada nəyə bərabər olacaq? Demək, 1 bölsün 2 kök altında, kök x-in törəməsi 1 bölsün 2 kök altında x-dir. Onda bura yazan 2 kök altında 25 minus 9 x 0-ın kvadratı plus x 0 üstü 4. Bir də ki, mürəkkəb funksiya olduğuna görə sürətə bir də bunun törəməsini qoymaq lazımdır sürətə. Yəni ki, 25-in törəməsi 0, 2 düşdü qabağa, mənfi 18 x 0, 4 düşdü buradan qabağa, üstə gəl 4 x 0-ın kubu. Bax, belə bir ifadə aldıq. Bunu da 0-a bərabər edib, buradan deyəcəm, x 0-ı tapacağım. Buradan alırıq ki, mənfi 18 x 0, üstə gəl 4 x 0-ın kubu, buradan x 0-ı çıxardıram. X0-ı çıxardan mənfi 18 üstə gəl 4 x0-ın kvadratı bərabər 0. Aha. Buradan 4 x kvadratı. Buranı da biraz silək. Bu hasta bu hissə bizə lazım deyil. Aha. Buradan yazıram. 4 x0-ın kvadratı bərabər 18. X0 kvadratı bərabər 4-də 18. Buradan da x0-ı neçə tapdıq? 2-də 9, eləmi? 2-də 9. Bu isə yəqin aydındır. 18 atdım, hər tərəfi 4-də böldüm. X0-ı tapdım, 2-də 9. Əla. X0, 2-də 9-sə mənə də lazımdır B. Gətirib yerinə qoyacam. B bərabərdir. 6 çıxılsın. X0-ın kvadratı. X0-ın kvadratı, yəni 4-də 18. 4-də 18. O da bərabər oldu. Aha. 4-də 18. Bir də baxıram. Demək, üçdü qabağa, 4 2 isə problem yoxdur. Burada da 18 x 0, x 0-ı çıxartdım, 18 plus 4 x 0 kvadrat, bəli, 4 x kvadrat bərabər oldu 18-ə, x 0, 18, burada 9 niyə yazdıq, bax, 9 eləmirəm, hə? 18-dən kök alanda eləyir 3 kökdə 2, 18-dən kök alanda 3 kökdə 2 yazmalıyıq, bura, bəli, 3 kökdə 2, bizdən də soruşub B-ni. Düzdür mü? B-ni. Gətirib yerinə qoysaq x0-ın kvadratını. 4-də 18, o deyiləcək 4-də. 4, 6, 24, 18 çıxdım 6, o deyilədi 1 tam 10-da 5. Bəli, bax, bu oldu B-nin qiyməti. Bax, belə bir uzun bir qarşı sual oldu, amma düşünürəm ki, nəsə bir faydası dəyəcək, fərqli tipli sualdı həm də parabola ilə bağlı bir sual idi. Belə, keçdi növbəti suala. Növbəti sual inteqrala aiddir. İnteqralı hesablayın deyir. Başlayaq burada hesablamağa, vaxt verməyək. İlk növbədə əvəzləmə aparacağım. Bax, belə bir əvəzləmə aparam. X bərabər 5 sinus x. X bərabər 5 sinus x yox. Başqa bir dəyişən daxil edək. 5 sinus u yazıram. 5 sinus u. Onda dx bərabərdir. Dx bərabərdir. Hər tərəfin diferensiyalayanda olacaq 5 kosinus u du. 5 kosinusu du. Aha, buradan da sinusu bərabərdir. Yuxarıdan da sinusunu tapaq. Sinusu bərabərdir x böl 5. U bərabərdir aksinus. Aksinus x böl 5. Bax, bu hissəni cümlə edirəm ki, burada qaranlıq qalan bir şey qalmadı da. X bərabər 5 sinusudur. Hər tərəfin diferensiyalayanda dx bərabərdir 5 kosinusu du. Yəni d, sinusunun törəməsi kosinusudur. 5-də vurub kimi ədəd kimi çıxdı qabağa. 5 kosinusu du.
Sonra da buradan sinüsunu tapanda x böl 5. Her tarafın demek u'nu tapanda her tarafın arkıyanda olur. U beraber aksinüs x böl 5. Buraya kadar yerinde. Yatribinde yerine koyacağım. Kök altında 25 minus x'in yerine 5 sinüs u'nu koysam olacak 25 minus 25 bu sinüs kvadratı. Aha. D artık dx'in de yerine dx'in de yerine. Dx'in de yerine bunu yazacağım. Dx'in yerine yazacağım. Bu 5 kosinüsü du. 5 kosinüsü u, d, u beraberdir. Dikkatle baka. Bəli, beraberdir. Demek buradan 25'i kenara çıxardan da 25'den kök çıxacaq 5. İnteqralın daxilində 5. 1 minus sinüs kvadratı u qalır. O da kosinüs kvadratı u'dur. Oradan da çıxdı kosinüsü. Yəni bunu yəqin başa düşdük. 25'i çıxartdı mötərizə xaricində çıxdı 5. 1 minus sinüs kvadratı u da kosinüs kvadratı u. Oradan çıxdı kosinüsü. Burası 5 kosinüs u, d, u. Aha, 5, 5, 25, 25'i attım qabağa. Qaldı burada kosinus kvadratı, integral. Kosinus kvadratı, onu da yazdım belə. 1 plus kosinus 2u bölünsün nə? 2du. Bərabərdir. 25 yenə yerində qalsın. İndi bunun integralına baxsaq. Bunun integralı, 2-də 1-in integralı 2-də 1u'dur. Üstə gəl. Kosinus 2u bölü 2'nin integralı belə yazılır. Kosinus 2u bölü u du. Bu da bərabərdir. 25 vur. Mötərizədə 2-də 1u. Üstə gəl. Bunun da integralı olacaq. Demək burada u yox. 2-dir burada. Mən u yazmışam. Bu 2-dir. Aha. Yaxşı. Bunun da integralı olacaq. Kosinus 2u'nun integralı. Sinus 2u böl 2. Sinus 2u böl 2. Bəli. O da eləyəcək. Sinus 2u böl. Bir dənə də 2-miz var orada. Oldu 4. Bu 2 əvvəldən var idi. Bu 2 əvvəldən var idi. Bak buradan gələn 2. Bir dənə də kosinus 2u'nun integralı oldu. Sinus 2u böl 2. 2 də orada. Sinus 2u böl 4. Plus C. Bərabərdir. Oldu 2-də 25. U, onun da qiymətini bilirik. Aksinus x böl 5-dir. 2-də 25 aksinus x böl 5 üstə gəl. Demək 4-də 25 olacaq sinus 2u. Sinus nə? Aksinus 2 sinus 2 aksinus x böl 5 plus c. Bax belə. Cavabımız oldu bax bu ifadə. Bu da belə, yəqin ki bu hissədə aydındır. İndi isə keçdik 7-ci sualımıza. 7-ci sualımız biraz daha bunlardan nisbətən asan sualdır. A və B birdən böyük müsbət tam ədədlərdir. A kubu bərabər B üstü 5 olarsa, loqarim A əsasdan B kvadrat plus loqarim B əsasdan A kubu ifadəsinin qiymətini tapın. İlk növbədə burada yazıram. A kubu bərabər B üzəri 5. Buradan A bərabər kök altında 3-cü dərəcədən B üzəri 5. Bu da bizə nəyi verir? B üzəri 3-də 5. B-ni tapanda B bərabər kök altında 5-ci dərəcədən A kubu. O da bərabərdir A üzəri 5-də 3. İçərdəki qüvvəti böldüm çöldəkini, dərəcəni. Yaxşı, bura qədər aydındır. İndi bunu sadələşdirməyə başlasam. 2-ni atıram qabağa. 2-ni atıram qabağa. Və bu şərtə də baxaq. AB 1-dən böyük. AB 1-dən böyük. Nədir? Müsbət ədədlərdir. Ona görə mən qüvvətləri rahat qarşıya ata bilərəm. 2 loqarifm A əsasdan B üstə gəl 3 loqarifm B əsasdan A bərabərdir. İndi gətirib, burada B-nin qiymətini bilirəm. A üstü 5-də 3-dür. Onda olacaq 2 vırsın loqarifm A əsasdan A üzəri 5-də 3. Üstə gəl 3 loqarifm B əsasdan A-nın qiyməti də B üstü 3-də 5-dir. B üstü 3-də 5 yazacağım. 3-də 5. Bu da bərabərdir. 5-də 3 qarşıya düşəndə A əsasdan A bu 1 verir. Olacaq 2 vur 5-də 3-də 5-də 6. Üstə gəl. Burada da 3-də 5 düşəcək qarşıya. B əsasdan da 1-dir. Olacaq 3-də 3-5-in 15. Ya 3-də 15 yəni 5 edir. Bunu elə 5 yazadı. 3-də gecək qalacaq 5. Bu da bərabərdir. 5-dən 6-də 5 yaxud da 5-dən 5-də 6 yaxud da 6-dan 5-də 1 kimi. Bunu belə
ifadə edə bilərik? Bu asan sual idi. Yəqin ki, bu da aydındır. Keçdik növbəti 8-ci sualımıza. Mən bunu bir neçə dəfə demişəm bu tipləri. Bu tip sualları bir neçə dəfə demişəm qaydasını. Deyir, x bərabər pi böl 21 olarsa ifadənin qiymətini tapın. İfadədə görürük. Cosinus 5x üstə gəl cosinus 7x üstə gəl cosinus 9x bölünsün sinus 5x üstə gəl sinus 7x üstə gəl sinus 9x. Aha. İndi sual uzun və mürəkkəb görsənən bir sualdır. Yəni burada hasilə keçmək, cəmdən hasilə keçmək falan kimi bir şeylər düşünür, amma bunun rahat yolu var. O rahat yol nədir? Demək, baxın, C bərabərdir A üstə gəl B böl 2 olsun. C bərabər A üstə gəl B böl 2 olsun. Yəni, C A ilə B-nin ədədi ortası olsun. Onda belə bir şey yazıram. Sinus A üstə gəl sinus C üstə gəl sinus B bölünsün cosinus A üstə gəl cosinus C üstə gəl cosinus B. Yəni, kənardaşların cəmi ortanı versin. Kənardaşların cəmi ortanı versin. Bu halda bu birbaşa, birbaşa sinus C bölünsün cosinus C-yə bərabərdir. Çünki C kənarların nəyidir? Ədədi ortasıdır. Digər ikisinin ədədi ortasıdır. Aydındır. A-nın B-nin ədədi ortasıdır. Burada kənar orta qarışdırmasın fikri. Fərq yoxdur. Toplanmaları yerini dəyişə bilərik. Yəni, məsələ nədir? Məsələ odur ki, biri digər ikisinin ədədi ortası olsun. O şəkildə birbaşa bax, bu bərabərliyi yaza bilirik. Yaxud da tərsinə olsa da yenə cosinus C böl sinus C yaza bilərik. Onda həmin qaydadan istifadə edib, mən bu nisbəti birbaşa 5x plus 9x, 14x, o da 2-yə böləndə 7x elədiyinə görə, məxrəcə də həmsinin, bunu birbaşa mən belə yazıram. Cosinus 7x böl sinus 7x-ə bərabərdir demək bu. Bu da bizə verir kotangens nəyi? 7x-ı. Bu da bərabərdir. Kotangens 7 vırısın pi böl 21. Bunlar getdi 3. Demək kotangens nə? Pi böl 3. Aha. Bu da bərabərdir. Kotangens 60 dərəcədə alır nə? 1 böl kök 3. Bəli, bax belə. Bu da oldu bizim 8-ci sualın həlli. Keçdik 9-cu suala. Px çox hədisi üçün px-1 plus px x vur px bərabər x kubu plus 5 p0 3 olarsa px-in x-1-ə bölünməsindən alınan qalığı tapın. Polinomlara aid bir sualdır. Çətin sual deyil, rahat sualdır. Gəlin, baxaq görə necə həll edəcəyik. İlk növbədə bizdə bu var. Görürük də p0 nədir? 3-dür. P0 3-dür. Gəlin, buradan p0-ı alaq. P0 almaq üçün x-in yerinə qoymalıyıq? 1 qoymalıyıq. Onda olacaq P0. Üstə gəl, x-in yerinə 1 qoyaq. Burada da P-də x-in yerinə 1 qoyaq. Bərabər 1-in kubu. Üstə gəl 5, elədi 6. Aha, P0-ın da qiymətini bilirəm. Nədir? 3-dür. Onda buradan P1 bərabərdir. 6-dan 3 çıxanda 3. P1-i də tapdım nə? 3. 1 olarsa Px-in x-1-ə bölünməsindən alınan qalığı tapın. Aşağıdan yazıram Px bərabərdir. X-1 vur hər hansı Px çox hədisi. Üstə gəl qalıq. İndi bizə deyir Px-in x-1-ə bölünməsindən alınan qalığı tapın. Yəni eri tapın. Onda mən nəyi tapmalıyam? X-in yerinə 1 qoysam, X-in yerinə 1 qoysam, bura gedir 0-ə qalıq qalıq. Yəni dolayısıyla qalıq nəyə bərabərdir? P1-ə. P-nin bir nöqtəsindəki qiymətinə, x-in bir qiymətindəki, demək, çox hədinin qiymətinə. P1-i də mən tapmışam da, burada 3-dür. Demək, qalıq nəyə bərabər oldu? 3-ə. Yəqin ki, bu da aydındır. Və sonuncu sualı sizə izah edirəm. Kompleks ədədlərə aiddir. Triqonometrik şəkildə verilmiş bir kompleks ədəd görürsünüz. Və Z üst xətt onun qoşmasıdır. Z üst xətt üstü 6-nın qiymətini tapın, deyir. Aha. Yaxşı, ilk öncə argumenti göstərək. Argument set hər nəsə, argument set bilirik ki, pi böl 12-dir. Argument set üst xətt nəyə bərabər olacaq? Yəni, qoşmasının argumenti olacaq 2pi minus nə? Pi böl 12 olacaq. Buradan argument z üst xətt bərabərdir. 12-də 24 minus pi, 23 pi. Elə mi? Bax, argument yəni, z-in qoşmasının argumenti olacaq 12-də 23 pi. Aha. İndi buradan müavir düsturu tətbiq eləsək buna, onda olacaq z üstü xətt üstü 6 bərabər olacaq cosinus 6 vırasın, bax bu 23 pi böl 12, 6-nı vuracaq nəyə?
23 pi böl 12'yə. Çünki artıq argumentləri 23 pi böl 12'dir. Üstə gəl i sinus eyni şəkildə 6 vurusun 23 pi böl 12 bərabərdir. Aha, bunlar getdi. 2, bundan da həmsinin. Demək, son olaraq belə bir şey aldıq. Cosinus 23 pi böl 2 plus i sinus 23 pi böl 2. İndi 23 pi böl 2 nə deməkdir? Burada pi böl 2-nin tək mislidir, təbii ki. Pi böl 2-nin tək mislilərində bilirik ki, cosinus x 0-a bərabərdir. Bax, bu getdi 0-a. Gələk sinus 23 pi böl 2-ni hesablayaq, yəni buranı. Aha, sinus 23 pi böl 2, bir dənə 20 pi böl 2 var orada. 20 pi böl 2 eləyir nə? 2 pi-nin mislidir də. 4 dənə pi böl 2 eləyir 2 pi. Yəni 360 dərəcə. Biz bilirik ki, böyük uzaqlarda 360-ı atırıq. 20 pi-də 360-ı misillərdir. Yəni 5 dənə 360 var 20 pi-də. 20 pi-ni atdım getdi, qaldı burada 3 pi böl 2. Yəni sinus 3 pi böl 2. Bu da bilirik ki, nəyi verir bizə? Mənfi 1-i verir. Eləmi? Demək, sinus 23 pi böl 2 nədir? Mənfi 1-dir. Onda bu ifadə bərabərdir. Mənfi 1 vur i, yəni mənfi i. Bax belə. Bu da oldu bizim son sualımızın həlli. Dərsimiz bu qədər. Sağ olun, növbət dərsdə də görüşənədək. Hələlik.